Oğlan bizim hamımızın şokolədi Aygünə eşq etrafıyla. Sevgi azaddır. Burada nə var ki? Hay Allah. Sən mənim cavab həqqi vuruldun. Kişi kimi bəxtiyar. Həqqi vurulmuşam Aygün xanıma. Aygün, Aygün üçün neyini yapsan? Bak onun eşqi üçün neyinəməyə hazırsan? Yox, vermədim. Ver əlini də, ver nasıl? Yox, naməhrəmsən olmaz. Hə, o baxımdan naməhrəm. Yox, naməhrəm. Bu namazlansan da aşağı olmaz. Hə, yaxşı. Neyini yapsan onun üçün? Ne desem, ne desem, onu da yerim burada. Onun üçün? Ne desem? Dese öyleden, dese dolazam. Allah eləməsin. Vay vay, birden sənə yox desem? Yox desem, nə bilmiyim. Ama yox demez. Değeri. Ne hoş geldi ki? Bak bu kız da sana ne hoş geldi Aygün. Onun danışığı, hareketi, o sözleri mənə hakikaten yattı ki o olan atka deyip halal olsun ona. Ha. İki vaxtında ayılıb. Ha. Ona göre de sen vuruldun ona.